Bu günlər çox əziz günlərdir. Bu günlər biz həqiqətdən danışa bilərik ancaq bu günlərdə. Qan içində gözəllik Kərbəlanın həqiqətidir bizim üçün. Biz bu gün istədik onu danışaq. Yaxşı, biz qan içində gözəllikdən danışırıq. Qan içində gözəllik özü nə deməkdir? İnsan elə bir mənzərə görür ki, zahirən qan, ağrı və bəzən faciədir. Amma batində bu ən uca gözəlliyə çevrilir bəzən. Bu həqiqətin ən böyük nümunəsi Kərbəladır. Biz Kərbəlada buna şahid olduq. Quran həqiqəti biz şəhidlik ölüm deyil. Allah Taala belə buyurur. Hətta Quran həqiqətində biz baxsaq, Quran həqiqəti də bunu deyir. Allah yolunda öldürülənləri ölü zənn etməyin. Əksinə onlar diridirlər. Rəbbinin yanında ruzi alırlar. Bəqərə surəsinin 154-cü ayəsində başqa ayədə biz baxsaq, orada da Allah yolunda öldürülənləri ölü sayma, onlar diridirlər. Ali İmran surəsinin 169-cu ayəsində bu ayələr öyrədir ki, şəhidlik yox olmaq demək deyil, əbədi həyata keçmək deməkdir. İslam Peyğəmbəri biz hədisində görürük ki, Rəsulullah buyurur, şəhidin Allah yanında 7 xüsusiyyəti vardır. Onun qanı ilk damlası ilə bağışlanar, cənnətdə məqamı göstərilir. Və bir neçə hədislərdə biz şahid oluruq ki, başqa bir hədisdə də vardır ki, Allah yolunda öldürülənlər diridirlər. Onlar Rəbbinin yanında ruzi alırlar. Bəli, Kərbəla qan içində gözəlliyin zirvəsidir. İmam Hüseyn əleyhissalam Kərbəlada təkcə döyüşmədi. O insanlığa gözəlliyin ən ali formasını göstərdi. Kərbəlada yaxşı nə baş verdi, nə hallar baş verdi. Biz baxırıq, su kəsildi. Biz baxırıq, orada uşaqlar susuz qaldı. Ailə mühasirəyə alındı, mühasirədə idi. Amma zülmə boyun əyilmədi. İmam Hüseyn əleyhissalamın məktəbi. İmam Hüseyn əleyhissalam özü buyurub, mən zülm etmək üçün yox, İslam etmək üçün qiyam etdim. Bu qiyam nəyi öyrədir baxanda bizə? Bu qiyam bizə öyrədir ki, haqq susmaq, zülm qəbul olunmaz. Şərəf ölümündən daha üstündür. Şərəf insanın ölümündən, şərəf ölümdən daha üstündür. Tövsiyəsinə biz baxsaq, ona görə də şəhadət ucaldı, həqiqəti. Bunun şahidi biz olduq. Tarixdə bir neçə cümlələrin biz şahidi oluruq ki, onlardan da biri ən uca söz, şəhadət İmam Hüseynlə uzalmadı. Əksinə İmam Hüseynlə şəhadət uzaldı. Yəni şəhadət İmam Hüseynlə uzalmadı. Əksinə İmam Hüseynlə şəhadət uzaldı. Yəni biz şəhadətin özünü bəzən insan məqam sahibidir ki, insan şəhadətlə uzalar. Amma şəhadətin sən özünə bax ki, kiminlə ucalır bu şəhadətin adı. Yəni şəhidlik anlayışı Kərbaladan sonra yeni məna qazandı, yeni məna tapdı. Qan zillət deyil, biz bunu öyrəndik. İzzət oldu bizim üçün. Ölüm son olmadı, başlanğıc oldu, son deyildi bizim üçün. Qan içində gözəllik nədir? Bəli, Kərbala bizə göstərdi ki, qan var idi, amma təslimiyyət yox idi. Göz yaşları var idi, amma ümid sönmədi. Ölüm var idi, amma haqq ölmədi. Ona görə biz deyirik ki, qan içində gözəllik. Hüseyn əleyhissalamın səbrindədir bunlar hamısı. Qan içində gözəllik. Zeynəbin salamullah əleyhanın sədaqətindədir bunlar. Kərbəla bizə öyrətdi ki, həqiqi gözəllik bəzən ağrının içində gizlidir. Həqiqi həyat bəzən şəhidlikdədir. Həqiqi izzət bəzən qanın içində yazılır. İmam Hüseyn əleyhissalam bizə belə bir yol qoydu. Belə bir qoydu ki, ya zillət, ya da şəhadət. Üçüncü bir yol yoxdur bizim üçün.